Mən bugün sizə Azərbaycan Musiqili Teatrının yaradıcılarından biri, səhnəmizin əfsanəvi və ilk məcnunu Hüseynqulu Sarapskinin 140 illiyi münasibətilə Hüseynqulu Sarapskinin yazdığı Köhnə Bakı xatirələr toplusunun bəhs edəcəyəm. Hüseynqulu Sarapski, bu burada yazılıb ki, Hüseynqulu Sarapski 1879-cu ildə Puşkah, yəni Gəmiçi Hacı Rəhimin 123 nömrəli evində anadan olub. Onun uşaqlıqdan səsi olub, Mərsiyə xan olub. O dini təhsil alıb, sərəkə öyrənib, lakin heç nə başa düşmədiyindən o çıxıb və palçıqçı olub. Və palçıqçı və papaqçı olub. Sonra o Xan Sarabi, Sərgüzəşti Vəziri Xan Lənkərani aldı bir tamaşaya baxır. Tamaşaya baxarkən onun teatra marağı olur və o müsəlman truppasına, Türk dram cəmiyyətinə yardım etmək istəyir və orada aktyor olmaq da istəyir. Ona təlimat verirlər ki, səhnəmizdə arvad paltarı azdır, ona görə də arvad paltarı gətir. O, həmin vaxt arvad paltarı gətirmək çox böyük günah sayılardır, naməhrəmlik sayılardır. Ona görə də Hüseynqulu Sarapski gizlicə gətirir və Hüseynqulu Sarapski çox danlamağa başlayırlar. Hətta ondan üz çevirməyə başlayırlar, döyməyə başlayırlar, çox pis günahlandırırlar onu. Deyir ki, onu hədəliyirlər ki, əgər aktyorluqdan əl çəkməsən, səni öldürəcəyik və yaxud da səni qohumluğumuzdan rədd edəcəyik. Amma o, onların sözünə baxmır və Nərmanovun da dəstəyi ilə o bir neçə tamaşalarda aktyor kimi fəaliyyət göstərir. Burada üç bölmə var. Biri bir aktyorun xatirələridir, biri Hüseyn Ərəbniskinin tərcüməyi halıdır, biri də elə Köhnə Bakıdır. Burada Hüseynqulu Sarapskinin başqa fəaliyyəti də var ki, ədəbi fəaliyyəti də var ki, o Cəhalət, Axtaran Tapar, Nə Tökərsən Aşına, O da Çıxar Qaşığına adlı piyeslərin müəllifi olub və İndi nə yazıq ki, həmin piyeslər elə də oxunmur, elə də tapılmır. Lakin o vaxt 1900-cü illərdə o səhnədən heç də geri qalmırdı. Həmin piyeslər səhnədən heç də geri qalmırdı. Burada Hüseyn Ərəbniskinin tərcüməyi halı da vardır ki, burada yazılır ki, Hüseyn Ərəbniskini rejissor Mirmahmud Kazımovski tapıb və Hüseyn Ərəbniskinin həmin cəmiyyətdə, həmin aktyorlar cəmiyyətində ilk tamaşası olur Müsibəti Fəxrəddin. Orada Fəxrəddin rolunu oynayır. Hüseyn Ərəbniski bütün rollarını ustalıqla aparırdı. Hətta o, Rus teatrlarında da rol aparırdı. Aktyorlar olmayınca o, Rus dram teatrında da rollar aparırdı. Hüseyn Ərəbniskinin ölümünü Hüseynqulu Sarapskiyə Rıza Darablı və Əbülfəsən Anaplı bildirir. Lakin orada Hüseyn Ərəbniskinin necə öldüyü yazılmır. Ona görə də bir çox versiyalar vardır ki, hələ də qalmaqdadır. Burada Hüseynqulu Sarapskinin necə məcnun rolunu oynadığı da yazılmışdır ki, Hüseynqulu Sarapski Heinrich Heine'nin Əl-Mənsur tamaşasında İspanya xanəndəsi rolunu oynayarkən Hicaz oxuyur. Tamaşada iştirakçılardan biri də Üzeyir bəy Hacıbəyov idi. Üzeyir bəy Hacıbəyli onun Hicazı oxuduğunu görür və çox bəyənir. Sonra isə deyir ki, Hüseynqulu, sən Leyli və Məcnun operasında Məcnun rolunu oynayacaq adamsan. Ona görə də Hüseynqulu Sarapski 1908-ci ildə yanvarın 12-sində tamaşaya qoyulan Leyli və Məcnun operasında Məcnun rolunu oynayır. Sonra Hüseynqulu Sarapskini Köhnə Bakı bölməsində Bakının əvvəlki vəziyyətini, cəhalətini göstərir. Burada Bakının əvvəl oyunlarını, Məhərrəmlikdə, Novruz bayramında Bakının necə olduğunu, Bakı qoçularının Bakını necə hala saldığını da yazmışdır.
Bu arada Çöldə Başıda bəzi cəhalətli faktlarını da mən sizə demək istəyirəm ki, orada Təzəpir adlı bir yer var idi ki, oranı qazmışlar, oradan bir meyit çıxmışdı. Mollalar isə ona elə dini rəng qatmışdılar ki, güyə orada bir seyid uyuyur, sonra da onu elədilər Təzəpir. Sonra orada Əli Ayağı adlı bir yer var ki, bir adam qumda gəzir, orada ləpirlər yaranır və o da bu ləpirləri cahıl avam adamlara göstərir ki, güya mən yuxu görüb ayılandan sonra orada Həzrəti Əlini görmüşəm. Həzrəti Əli qumda gəzir və orada ləpirləri, ayaq izləri, ayaq ləpirləri yaranır və cəmaat da bunu tanıdır. Həmin adam da tanınır və həmin avam adamların pulunu yeyir. Sonra burada bəzi qoçular vardır ki, xalqı bütün yağmalayırlar. Xalq ona nə deyirdisə, həmin qoçu bütün adamları öldürürdü. Bütün adamları öldürürdü. Mən Hüseynqulu Sarapski'nin xatirəsini hörmətlə yad edirəm. Allah ona rəhmət eləsin. Amin.